Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimizin, binamızın yerləşmə yeri əla yerdədir. Gördüyünüz kimi bağça, yol, dayanacaq, məktəb, stadion, Duz gölünə mənzərə. Mənzilimiz 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlib. Bura açıq eyvandır. Mənzilimizin ümumi sahəsi 35 kvadrat metrdir. Gənc ailələr üçün və yaxud alıb kirayə verməyə məqsədə uyğundur. Bura mətbəx üçün nəzərdə tutulub. Dəhlizimiz sanitar qovşaq bir yerdədir. Burada mənzilimizin zalı. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrələrimiz var. Bu evlə və yaxud satışda olan başqa evlərlə bağlı buyurub bizlə əlaqə saxlaya bilərsiniz. Mənzil satırsınızsa yenə də müraciət eləyə bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.